Azərbaycan Müdafiə Nazirliyi Ermənistana xəbərdarlıq edib. Ermənistanın hərbi siyasi rəhbərliyini iki ölkənin dövlət sərhədlərində hərbi avantura məqsədi daşıyan təxribatlar və vəziyyəti qəsdən gərginləşdirmək əməllərindən çəkinməyə, sivil qaydada dövlət sərhədinin delimitasiyası üzrə danışıqlara başlamağa çağırırıq. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bir daha bildiririk ki, Ermənistan-Azərbaycan dövlət sərhəddində vəziyyətin gərginləşdirilməsinə görə məsuliyyət tam olaraq Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Hazırda bu istiqamətdə əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan Respublikasının sərhədlərinin toxunulmazlığını təmin etmək üçün Ermənistanın bütün təxribatlarının qarşısı bundan sonra da qətiyyətlə alınacaqdır, Müdafiə Nazirliyindən bildirilib.